Daxili İşlər Nazirliyi Sumqayıta baş vermiş yanğınla bağlı məlumat yayıb. Nazirlikdən verilən məlumata görə, Azersun sənaye parkının ərazisindəki yanğınla bağlı dərhal polis əməkdaşları hadisə yerinə səfərber olunub. Polis və Fövqəladə hallar Nazirliyinin əməkdaşları ətraf mühit və insanlar üçün ciddi təhlükə yarada biləcək partlayıcı və zəhərli maddələri anbarlardan çıxararaq təhlükəsiz yerə daşıyıb. İşçilərin təxliyəsini təmin ediblər. Hazırda polis əməkdaşları tərəfindən hadisə yeri mühafizə edilir.